Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Biz Həzrət Əli əleyhissalamın gənclərə məktubunda danışırdıq. Keçən müzakirəmizdə bu ifadəni müzakirə etdik ki, mövzu qəlbdir, qəlbin üzərində, qəlbi sağlam saxlamaq üçün, qəlbi qüdrətli etmək üçün, qəlbi hikmətlə nurlandırmaq üçün və eyni zamanda qəlbin tuğyan etməməsi üçün Həzrət Əli əleyhissalam tövsiyələr etmişdi və sonuncu danışdığımız, müzakirə etdiyimiz tövsiyə də bu idi ki, buyururdu və zəllilhu bi zikril maut. Qəlbini, ürəyini ölümü xatırlamaqla nəfsini zəll elə, yəni xar elə. Demişdi ki, ölüm gəlir istəkləri azaldır. Ölüm halı, ölüm düşüncəsi insanın yersiz addımlarını nizamlayır, məhdudlaşdırır. İnancı olsa da, olmasa da insanın ölüm hər bir insanı qorxuda bilir. Hər bir insanı çəkindirə bilir. Qurandan ayə də qeyd eləmişdir ki, hətta Allaha şərik qoşan bir cəmiyyət belə ölümü hiss eləyəndə artıq öz fitrətinə qayıdıb bir anlıq da olsa belə təvhid əhli ola bilir. Ki, Quranın misalını çəkmişdik. Allah Quranda misal vurur, dəryadaydılar, tufan qopdu. Allaha şərik qoşanlar idi onlar. Artıq orada həyatla, diriliklə ölümün sərhədində idilər və gördülər ki, bizim heç bir köməyimiz yoxdur. Düşdülər səcdəyə, dedilər ki, biz bundan sonra sənə şərik qoşmayacağıq. Amma bu hal keçəndən sonra, bu vəziyyət, tufan yatandan sonra, bu vəziyyət, qorxu vəziyyəti keçəndən sonra onlar yenə öz köhnə xasiyyətlərinə qayıtdılar. Bu qəribə bir məsələdir. Misal olaraq, Harun Ər-Rəşiddən danışırlar. Bilirsiniz də, Musa Kazımın qatili Harun Ər-Rəşiddir. Əbbas xəlifələrindən olub. Onun tarixi hadisəsi çox, onun həyat tərzi çox qəribədir. Olduqca düşündürücüdür. Yazırlar, onun üçün ölümdən danışanda o qədər qorxub ağlayırdı ki, özündən gedirdi, qəşş eləyirdi. Təsəvvür edin, bu halda idi. Və onun haqqında yazırlar ki, onun tərbiyəsi necəsə pis olmuşdursa, o axirətdən danışanda, ölümdən eşidəndə, ağlamaqdan, qorxudan ürəyə gedirdi. Amma bu halı keçəndən sonra zülümdə heç kim ona çata bilmirdi. Çox qəribə bir haldır. Quran-ı Kərimin ayəsi var, Peyğəmbər, mən onları tanıyıram, onlar cəhənnəmdə deyəcəklər ki, qaytar bizi dünyaya, amma Peyğəmbər, mən tanıyıram onları. Onları dünyaya qaytarsam, yenə həmin adam olacaqlar. Çünki təsəvvür edin, cəhənnəmdən qayıdıb həmin adam olur yenə. Maraqlı bir qəlbdir də bu. Bu çox, belə desək, sözün əsl mənasında, nəinki insanların işlətdiyi təhqir mənasında, sözün əsl mənasında çox tərbiyəsiz qəlbdir. Çox tərbiyə görməyib, qəlbin nizamı yoxdur. Yəni, qəlbi hansı istiqamətə aparsan, o rəngi alır və dəyişdiyi vəziyyəti də dəyişir. Çünki çox qəribə qəlbdir. Qəlb sabit deyil. Qəlbin sabitliyi yoxdur və bu qorxulu haldır. Bunun yüksək həddini, Harun Ər-Rəşidi misal vurdum, amma öz səviyyəmizdə, öz çəkimizdə olan həddi bəzən görəsən nə səbəb olur ki, insan ölümü yad eləyəndə, ölümü xatırlayanda başlayır aramlaşmağa, aram olur, düşün insanın yadına Allah və mən bunlara cavab verəcəm və nəyi nizamlaya bilmir ki, həmin bu insan yenə günah eləyir. Həmin bu insan yenə səhv eləyir, həmin bu insan yenə davranışlarına diqqət eləyəmir. Bunu işarə edim, keçirəm bugün deyəcəyim cümləyə. Düşünürəm ki, bir adam doğrudan da mömindir, qəlbində imanı var və ara sıra
Allah da düşür yadına o əsl halı dəyişdirə biləcək bir xatırlatması olur, xatırlaması olur. Bu necə olur, dəyişir? Düşünürəm, özüm fikirləşirəm ki, bu imanında nizamlı deyil deyə dəyişir. İzah eləyə bilirəm. O, bəzi insanlar var, ona adam var ki, öz yeməyini bilir, öz yemək qaydasını bilir, yemək qədərini bilir və nə yiyəcək onu bilir. Adam var ki, ona nə təklif eləsələr yiyir və sonra əziyyət çəkir. Deməli, tez, belə deyək, onun zövqünü tez ələ almaq olur. Bu da nizamlamayıb deyə qəlbi. Qəlbi nizamlamadığı üçün dərhal zövqü gedir həmin şeyə. Düşünürəm ki, diqqəti özündə deyil deyə gedir. Yoxsa axı imanı var, desə ki, imanı yoxdur, başqa məsələdir. Amma bu imanlıdır. Bu, Allaha heç vaxt şərik qoşmur. Bunun etiqadı çox gözəldir. Allahın təkliyinə etiqadı var. Heç vaxt onu sən Allahın təkliyini ona inkar elətdirə bilməzsən. Peyğəmbərə etiqadı var, Həzrət Əliyə etiqadı, 12 imama etiqadı. Bunun etiqadı yaxşıdır. Etiqadda yaxşıdır. Amma praktikada, yaşayışda isə tez allanır. Mən düşünürəm ki, etiqadından doğan hökmlərə, etiqadından yaranan hökmlərdə nizamlı olmadığı üçün bir gün ölümlə qorxur. Hətta söz verir ki, ölsəm də mən Allahın əmrindən çıxmaram. Səhəri gün verdiyi söz belə yadından çıxır. Nizam yoxdur, elə bilirəm. Qəlbin nizamı olmadığı üçün bu pozulur. Yəni, bir adamın nizamı var, hər gün səhər işə gedir, axşam işdən gəlir, dincəlməlidir, səhər yenidən yenə durmalıdır, nizamlı adamdır. Onu sən heç bir yolla boş yerlərdə ömrünü xərclətdirə bilmirsən. Çünki bunun nizamlı bir həyatı var. Bir adamın nizamlı həyatı yoxdur, Ona deyərsən ki, misal üçün, gəl gedək filan yerdə bir dənə yaxşı iş var. O deyəcək ki, mən neynirəm? Mənim öz gül kimi işim var da, mənim nizamlı həyat tərzim var. O səninlə razılaşmayacaq. Çünki özünün nizamı var. Amma bir adamın ki, nizamı yoxdur, ona harada bir təklif eləsən ki, burada gözəl bir qazancı var, dərhal gedəcək ardın. Çünki özünün bir həyatda dayandığı bir mövqeyi yoxdur. İşi yox, gücü yox falan, bu növ. Deməli, qəlb əgər ölümlə qorxursa, Həzrət Əli əleyhissalam buyurur ki, və zəllilhu bi zikril maut. Adamın yadında həmişə olmalıdır ki, hər an Allah canımı ala bilir. Bu mühüm məsələdir. Hər an ölüm mənim qapıma gələ bilir. Hər an bu baş verə bilir. Niyə görə ölümün yanında biz xəstələnmək kimi, ondan sonra hər hansı bir qəzada baş verəcək bir hadisədən sonra biz ölümü düşünək? Niyə görə biz ölüm anını həmişə hadisələrlə bağlayaq ki, sonra və yaxud da qocalıqla bağlayaq və yaxud can xəstəliyi ilə bağlayaq ki, adi sağlam yaşayış tərzində can verməyi düşünə bilməyək? İzah eləyə bilirəm. Və niyə görə biz ölümü bu həyatın təbii hadisəsi hesab etməyək ki, və ölmək üçün qeyri-adi bir şəraiti oturaq gözləyək və eyni zamanda o gözlənti bizi həqiqətdən saxlasın. İzah eləyə bilirəm, məsələ necədir? Biz ölümü, can vermə halını, ölümü daha doğrusu, niyə üçün qeyri-adi hadisələrə bağlayaq? Maşında ölə bilərəm, o deyirlər, yarı gerçək, yarı da zarafat. Deyirlər, bir nəfərə demişdilər ki, bir müdrik adam idi, demişdir, sən suda öləcəksən. Deyir, burada fikirləşdi ki, mən dənizdə işləyirəm, yəni işim dənizdədir, çıxmaram dənizə, qutardı da, bu suda öləcəksən, qutardı. Deyir, üstəm girmişdi ki, yuyunsun, ayağı sürüşmüşdü, suyun içində yıxılıb ölmüşdü. Bu düşündü ki, suda ölə bilirəmsə, deməli burada. Ölümdən qaçmaq üçün yollar axtardı. Axı, heç bir hadisə yoxdur, heç bir hadisə. Quran belə bir söz deyir. Düzdür, kafirlər haqqında, Allah düşmənlər haqqında deyir. Quran buyurur ki, maraqlı sözdür. Deyir, onlar gecə yataqlarında yatarkən ölüm hamısını yaxaladı. Yəni, heç bir hadisə yoxdur, heç bir qəza yoxdur, heç bir xəstəlik yoxdur. İstirahət vaxtı ölüm yaxaladı onu. Deməli, ölüm mütləq hadisələrlə gəlmir. Biz qəlbə başa salmalıyıq. Bunu niyə müzakirə edirik? Bunu ona görə müzakirə edirik ki, bəzən duyğularımızın, hisslərimizin həddini keçən vaxtı biz anlaya bilək ki, diqqətli olaq ki, yəni,
Bizdə bir fikir yaradıraq iblis ki, mən sonra tövbə eləyəcəm də onsuz da. Yəni, mən bu işdən razı deyiləm. Sadəcə hisslərim mənə bunu elətdirir və eybi yox, bundan sonra da tövbə eləyəcəm. Elə deyil. Niyə görə biz tövbə eləyəcəmə saxlayaq? Biz ölümü ona görə düşünməliyik ki, həmin anda, həmin vaxtda tövbə eləmək fürsəti verməz mənə birdən. Çünki ölüm məhz hadisələrlə bağlı deyil. Oturmuşam, canım da sağlamdır, mən sağlamam. Həzrət Əli deyir ki, qəlbi zəll elə, nəfsi zəll elə ölümü xatırlamalı. Deməli, bunu qəlbə başa salmaq lazımdır. İzah edə bilmək deyil bu. Bu qəlbi anlatmaqdır. Bilmək də buna kömək eləyir ki, hadisələr deyil, qeyri-adi bir qəzada ölmək deyil, can xəstəliyi deyil. Mən sağlam bir otaqda, mən bu dəqiqə danışan vaxtda, bu Qur'ana and olsun, danışa-danışa, dərhal sözüm kəsilib ölə bilərəm. Heç bir səbəb də yoxdur buna. İlahi əmrin, Allahın iradəsi bu olar ki, bu dəqiqə canını tapşırsın, gəlsin. Və bu da qorxulu bir hadisə olmaz. Bu təbiətin axarıdır. Necə ki, insanın dünyaya gəlməsi qeyri-adi bir hadisə deyil, təbii bir axardır, Allahın iradəsidir. Eyni zamanda insanın dünyadan getməsi də belə bir şeydir. İzah eləyə bilirəm, bunu çatdırım, istəyirəm bunu çatdırım. Ölümü nə eləsə bağlamaq düz deyil. İmam Rıza əleyhissalam bir nəfər can üstü olur, gəlir ona baş çəksin, gəlir, görür qohumları, dostları ətrafındalar. Bu da can üstədir. Biri ağlayır, biri qəmgindir. İmam Rıza biraz əyləşir onun yanında. Sonra durur, qapıdan çıxanda da o halda insan çalışır həmişə ki, ev əhlinin halında olsun da. Yəni, onlar ki, necə qəmgindirlər, sən də onların halında olasan. Bunlar da hamısı əyləşiblər, bunun canının son nəfəsinin çıxmasını gözləyirlər. İmam Rıza əleyhissalam qapıdan çıxanda gülümsəyir. Biri yaxınlaşır ki, yəni, biz sizi belə halda görməmişik də, yəni bu vəziyyətdə bilirik nəsə səbəbi var, amma bilmirik nədir o gülməyinizin səbəbi. Deyir, mən Allahın qəza və qədərinə təbəssüm elədim, təəccüb elədim. Fikirləşdim ki, Allahın qəza və qədərini heç kim bilə bilmir. Deyirlər, necə? Dedi, o oturub ölümünü gözləyir. O sağalacaq, illərlə yaşayacaq. Sizin hər birinizi bir-bir o dəfn eləyəcək. Sən oturmuşsan, gözləyirsən ki, bu öləcək də, yəni. Niyə görə? Xəstəliyi var, bu vəziyyətdədir, bu buradan sağala bilməz. Niyə görə? Çünki sən ölümü əlaqələndirmişdin hər hansı bir xəstəliklə, hər hansı bir hadisə ilə. Amma İmam Rıza əleyhissalam bilir ki, insan xəstələnsə də ölə bilir, xəstələnməsə də ölə bilir. Bu təbii bir axardır. İndi necə öləcək və necə Allahla görüşəcək, bu artıq başqa bir mövzudur. İzah eləyə bilirəm, bu artıq necə can verəcək, bu tam başqa bir mövzudur. Amma insan üçün ölüm təbii bir həyat tərzidir. Təbii bir keçiddir. Gəlmirsən ki, gedəsən. Heysə belə birinin evinə qonaq gəlmirsən. Qonaq gəlmirsən, deyirsən ki, mən gedirəm, daha yaxşı. Çox sağ olun xidmətinizə görə, təşəkkür edirəm. Necə yəni, hara gelsən? Sən də baxırsan ki, məhtəl qalmışsan ki, necə yəni hara gedirsən? Mən evinizdə qalmağa gəlməmişdim, mən qonaq gəlmişdim, gedirdim. Yəni, bu qədər rahat baxmaq lazımdır insan dünyadan köçməsinə. Ona görə bu ki, və zəllilhu bi zikril mövt, onu ölümü xatırlamaqla zəlil eləyin nəfsi. Nə vaxt? Onda ki, bir hissin baş qaldırıb bacarmısan ondan. Fikirləşirsən ki, edim, etməyim, eləyim, bunu eləməyim. Bunun arasında qalmısan, get-gəldə qalmısan. Ya sağ tərəfi tutum, ya sol tərəfi. Bilmirsən də necə eləyəsən. Müsbət mənfinin arasında qalmısan. Orada deyir, ölümü xatırla. Niyə görə xatırla? Özün də bilirsən ki, artıq yersiz hissi də bu. Neyəsə meylin var, neyəsə istəyirsən, neyəsə almaq istəyirsən. Deyir, burada ölümü xatırla, sakitləşdirəcəksən. Aramlaşdıracaq. Sən yaxşı, bu qədər bunun üçün əziyyət çəkməkdənsən, dərhal gəlsə neyiniyim? Fürsət yoxdur. Bəzən fikirləşirik ki, axı mən Əhl-i Beyti də istəyirəm. Hamı da inanır buna. Düppədüz də deyirik. Doğrudan da istəyirik. Doğrudan da sevirik. Şükür Allaha ki, Əhl-i Beyti sevə bilirik. Allahı da istəyirəm. Amma tövbə üçün mənə şans verər də, ya belə eləyək. Tövbə üçün şans verərsə onun lütfüdür.
Çox gözəl, əlbət, elə deyil. Özümüz özümüzə tövbə üçün müddət verməyək. Çünki ölüm gələ bilər. Allah müddət verəcəksə, şans verəcəksə, ömür verəcəksə, çox gözəl, bu əladır. Hədislərimizdə var ki, Allahdan uzun və bərəkətli ömür istəyin. Uzun və bərəkətli ömür istəyin Allahdan. Bu var hədislərimiz, ölüm istəməyin Allahdan. Amma deyir ki, ölümü yad eləyin. Demir ölüm istəyin, ha. Deyir, ölümü yad eləyin ki, o sizinlə həmişə bir yerdə olsun. Ola bilər ki, o sizin fikrinizdə olsun. Sizin duyğularınızı nizamlayan yeganə şey budur. Başqa bir şey deyil. Ancaq bu nizamlaya bilir. Bu nizamlaya bilir. Görək biraz, misal üçün, atama cavab verim ki, çox gəlir üstümə. Sonra tövbə eləyərəm, halallıq alaram ondan. Cavab verəndən sonra, orada yad basar ki, ölüm gəlsə həmin anda atama cavab verdiyin halda can balsa nə edəcəksən? İzah eləyə bilirəm. Çünki bu təbii bir şeydir. Təbii bir şeydir. İnsanın tuğyan eləyən nəfsi nə heç nə bacarmır. Firon gəldi ki, ölümü hiss elədi. O Musa Peyğəmbər ki, dəryanı keçdi. Firon gəldi orada, ölümü hiss elədi. Hiss eləyəndə dedi ki, Musa, sənə and verirəm, o Allah'a mən üçün keç. Heç kimə yalvarmayan adamdır bu. Özünə Allah deyən adamdır. Gəl belə Fironun üstünə yıxmayadı ki, belə baxaq məsələyə ki, Fironu ram eləyən ölüm qorxusu, ölüm anlayışı bizi nə var düzəltməyə? Elə deyir. Maraqlı da bundan istifadə eləmiyorlar. Dedim Musa Peyğəmbərə ki, sənə and verirəm, Allah'a var, sənə and verirəm Peyğəmbərliyibə. Daha eləməyəcəm. Hələ bilmirik eləyəcək deyil, amma o hal ki, yarandı onda, ölüm onu da aramlaşdırdı. Ölüm tuğyan eləyən Fironu aramlaşdırır. Bax, ölümün belə bir, ölümü anmağın belə bir müsbət təsiri var. Ardıca buyurur ki, və qarrərhu bil fəna. Maraqlıdır, bu çox gözəldir. Söhbət qəlbdən gedir də. Qəlbi zəll elə, ondan sonra qəlbi hikmətlə nurlandır. Bunları danışmışdıq. İndi buyurur ki, və qarrərhu bil fəna. Deyir, qəlbi sabit saxla. Qəlbi bir halda saxlamaq üçün necə saxlaya bilərsən? Hər şeyin fəna olduğunu ona başa salmalıdır. Həm gözəldir, həm rahatdır, həm də çətindir. Hər şeyin fəna olduğunu ona başa sal. Deyilən ki, misal olaraq, 5 il bundan öncə fəxr elədiyin köynəyin hanı? Ən belə yaxşı variantı budur ki, onu şuvavraya keçiriblər, polisilen taxtaya keçiriblər, polis edirlər. Görürsən, belədir. 5 il bundan qabaq bir qolbağın üçün dalaşmışdın, bir boynundakı sepin üçün dalaşmışdın, bir üzüyün üçün dalaşmışdın. Bu itsə ölərəm. Nə oldu, itdaq ölmədin? Deməli, insan kiçiləndə özünü əşyalarla var eləyir. Bu çox pisdir. İzah eləyə bilirəm. İnsan özünü əşyalarla var eləyir. Amma insanın varlığı əşyalarla deyil. İnsanın varlığı Allahladır. Deyir, hər şeyi fənalaşdır ki, qəlbi sabit saxlayasan. Mənə söz vermişdi ki, filan şey verəcək, vermədi. Versəydi nə olacaqdı ki? Bu verdiyi şey bir gün gedəcəkdi də. Yəni, insan özü fənalaşır. İnsan özü fənadır. İnsanın bir tərəf fənadır. İnsanın bu fəna tərəfi onun əbədi tərəfinə, bəqa tərəfinə xidmət edir. Yəni, göz fənadır. Züleyxa dedi Yusufə ki, çox xoşum gəldi gözlərindən. Vuruldum gözlərimə. Dedi, nə ucuz şeyə vurulmuşsan. Yusuf Aleyhisselam dedi Züleyxaya. Dedi, nə ucuz şeyə vurulmuşsan. Dedi, sənin gözlərin çox gözəldir. Dedi, qəbirdə ilk axıb torpağa qarışan göz olur. Piydi axır xarab olur, çıxır gedir. Sən gör nəyə vurulmuşsan. Sən buna vurulmuşsan. Başa salınır ki, fəna şeyə vurulursan. Yəni, fəna, biz necə yaşayaq onda? Deyir, hər şeydən istifadə elə, amma fəna bil istifadə elə, fani bil istifadə elə. Bu fanidir. Bunun qalıcılığı yoxdur. Yəni, sən özün ki, bioloji quruluş olaraq fanisən, buna nəyi bağlayırsansa fani olacaq. Yəni, yaşadığın yer fanidir. Hər şey fanidir. Bunun
Bununla qəlbin sabit saxlamaq olur. Qoymursan qəlb ona meyl eləsin, buna meyl eləsin. Maşına meyl eləsin, evə meyl eləsin. İstifadə etsin, bağlanmasın. Çünki fanidir, möhkəm deyil. Hesab elə səhra torpağında sən yerə möhkəm bir şey bastırıb onu saxlamaq istəyir. Səhra torpağı deyə bunun qumuna etibar yoxdur. Dünya səhra torpağı kimidir. Hər şeyi bu tərəfdən o tərəfə uçur, zamanı uçurur hər şeyi bu tərəfdən. Necə külək torpağı uçurmur oradan ora. Baxın, bir də fikir verin dünyaya. Mənim sözümü də qoyun qırağa. Bir dünyaya fikir verin özünüz. O torpaq olur, görürsən küləkdir. Bu torpaq dünən bu qapıdaydı. İndi küləyin istiqaməti dəyişib, bu torpağı uçurub o biri tərəfə. İndi o biri qapıdadır. Belə oradan ora atır, buradan bura atır. Bu küləyi bənzədin zamana. Zaman dünyada olan hər şey, əlimizdə olan, olmayan hər bir şey, o torpaq kimi oradan ora uçurur, buradan bura uçurur. Bu zaman belədir. Bir gün qara saqqalla baxıb fəxr edin, sabah görürsən, ağabbaqdır. Getdi. Bir gün saçınla fəxr edin, sabah görürsən ki, gedib. O deyil day. Bunun faniliyini başa düşəndən sonra, əziyyət çəkmirsən də sonra, rahatlaşırsan. Faniliyini başa düşəndən sonra. Yenə deyir, istifadə elə ondan, amma faniliyini başa düş. Yaxşı, bəs məsələ nədir? Bunlar axı neymət sayılır ya sayılmır. Dünyada bu qədər neymətlər, saydıqlarımız hamısı neymətdir də insan üçün. Elə deyə, yox, Allah bunları neymət olaraq göndərə baxır. Deyir, mən səni göndərmişəm ki, faniləri əbədiyyətə çevirəsən. Sənin işin bundan ibarətdir. Və qəlbi belə sabit saxlayacaqsan, eyni vəziyyətdə. Misal olaraq pul fani bir şeydir, elə deyil. Amma sən o pulu əbədiləşdirirsən. O pulu götürüb bir fəqirə verirsən, bir ehtiyaclı bir insana verirsən, onu əbədiləşdirirsən. Onun zahiri, belə deyək, materialı aradan gedir, amma ona mənəvi bir rəng qatırsan. İn təqruzullaha qarzan həsənə fəyuzaifha. Allaha borc versəz, Allah bu borcu artırıb qaytarar sizə. İzah eləyə bilirəm. Sən pulu verirsən, qarşılığında onsuz nəsə alırsan, elə deyil. Pulun qarşılığında nəsə alınır. Allah deyir ki, bu dünyanı belə istifadə elə ki, elə cibində olan pul kim bil, bu dünyada nə varsa əlində, onu ver, nəsə al. Sən bunun qarşılığında mütləq nəsə almalısan. Sən geyim xoşlayırsan, bu geyimin qarşılığında nəsə almalısın. Geyimi çevirirsən əbədiyyətə. Gözəl geyinmək yaxşıdır, elə deyil. O gözəl geyimi geyinirsən, gedirsən İmam Sadiqin ziyarətinə. Çevirirsən o əbədiyyətə. O gözəl geyimi məhdud şeylər üçün istifadə eləmirsən. O gözəl geyimi əbədi şeylər üçün istifadə edirsən. Deyir, vüqarla yol getmək gözəldir. Bir kişi vüqarla yol getsin. Amma kimin qarşısına yol getsin? Vüqarla yol, əgər o formada yolu fəqir adamın qarşısına gəzirsənsə, sən itirirsən. Amma həmin formada yol gedirsən, eyni formada yol gedirsən, amma Allah düşməninin qarşısında vüqarla yol gedirsən, sən qazandırırsan. Xanım Zeynəb İmam Hüseyn əleyhissalamın qarşısında ehtiyatla yol gedir, ən yaxşı mənada. Ehtiyatla yol gedir. Çünki bu imamdır. Mən imam qarşısındayım. Çox diqqətlidir, elə deyil. Amma gəlir İbn Ziyadın qarşısında sarayına gələndiysə, vüqarla girir İbn Ziyadın sarayına. Fikir verirsiniz, orada yol yerişini, bu deyil də məsələ, orada yol yerişini, yol getməyini imama həss edir. Burada yenə Allah həss edir, Allah düşməninin qarşısında əbədiləşdirir. Tarixə düşür ki, xanım Zeynəb vüqarlı İbn Ziyadın sarayına girdi. Və bütün bir mesaj verir özündən sonraki xanımlara və kişilərə ki, zalımdan, kafirdən qorxmaq lazım deyil, onun qabağında sınmaq lazım deyil, vüqarla onun qabağında dayanmaq lazımdır. Və din bu cür sabitləşir. Hər hərəkətlərini, fani hərəkətlərdir. Hər bir şey fanidir. O bir şəhiddən danışmışam, səhv etmirəm sizin üçün. Bir alim olur o, hətta yazırlar ki, bəhailər olmur, onların o cəryanın qarşısında dayanır. Yəni onlara süqutu uğradır.
O dünyasını dəyişəndən onu sonra tuturlar, əsir eləyirlər, öldürürlər, şəhid eləyirlər. O dünyasını dəyişəndən sonra onun biri yuxuda görürlər ki, İmam Hüseyn əleyhissalamın yaxınlığındadır. Soruşurlar ki, o məzhəbi cəryanı batil etdiyinə görə qarşılarına aldığın üçün İmam Hüseyin yanındasan, deyir, xeyr, ona görə deyil. Deyir, bəs niyə görədir? Deyir, mən can verirdim, üzr istəyirəm, deyir, dərimi soyurdular, bədənimə əziyyətlər verirdilər, bədənimin qanı tökülürdü, su istəyirdim, ürəyim su istəyirdi, bədənimdən qan gedir. Su istədim onlardan, onlar suyu mənə verəndə, suya baxdım, İmam Hüseyin düşdü yadıma. Dedim ki, fani şeydir də, bunu içib 5-10 dəqiqəlik ləzzət alıb, onsuz da öləcəksən. Hüseyin bu dünyada İmam Hüseyin su içməyib gedib, bəlkə içməyib gedəsən, əlini qaytardım geri, suyu içmədim. Suyu içmədim, gözümü yuman kimi ilk qarşımda dayanan adam İmam Hüseyin əleyhissalam idi. Görürsünüz, istifadəli şeydir, amma bəzi vaxtlar qurban verirsən. Niyə qurban verə bilmirik? Çünki onu fani bilmirik. Elə bilirik ki, bizim üçün qalacaq. Bizim üçün qalacaq. Peyğəmbərin zamanındaydı. Peyğəmbər zamanındaydı, malları bölürdülər. Böldülər, misal olaraq 10 nəsə veriləcək bir ehsan idisə, böldülər, payladılar, çox azqa biri qaldı. Dedi Peyğəmbərə bu bölən ki, ya Rəsulullah, bizim üçün biri qaldı. Görün, nə qəşəng yanaşmadır, Peyğəmbərə nə gözəl yanaşması var. Deyir, bizim üçün biri qaldı. Peyğəmbər baxdı, dedi, yox, 9'u bizə qaldı, bu biri getdi. O 9 ki vermişdik, bizə qalan o idi. Əbədiləşdirdik, nəyi əbədiləşdirdiksə o bizim üçün qaldı. Deyir, hər şeydən amma fani bil. Niyə hisslənirsən? Çünki hər şeyi özündən aşağı bilirsən, özü mərkəzləşdirirsən. Ona görə əsəbləşirəm də mən. Adam əsəbi ona görədir. Çünki özü mərkəz bilirsən. Mərkəz bildin ki, orlayırsan işləri. Özü fani bilmirsən. Quran-ı Kərim buyurur ki, möminlər yol gedərkən çox yumuşaq şəkildə yol gedərlər. Ne üçün deyir bunu? Çünki hər an özünü son dərəcə qüdrətli bir şahın qarşısında görür. Son çox aramdır, çox sakitdir. Qəlbi aramdır, ruhu aramdır. Necə aram? Bilir ki, yəni, bir şeyə görə sevinim, nə qədər sevinəcəm. Hesab belə bir uşağa verirsən, uşaqdır da o, onun üçün kesilir. Bir hədiyyə alırsan, onun üçün uçurdur eviyə. Bu hələ hədiyyəni oynamamışdan qabaq, bütün otaqları gezir, bir dənə qaçırır, fırlanır ki, bəs hədiyyə alıblar da mənim üçün. 3 gün sonra görürsən, yadından çıxıb qalıb bir küncdə. Bu təbii, insan da bəzən görürsən 3 gün, 5 gün faniliyini anlamayanda dərhal bir dənə sevinir, dərhal bir dənə qəzəblənir. Bir hadisə başımıza gəldisə əgər, hər hansı bir hadisə kədərləndik, deyirlər bizə ki, necə qəlbə unutdurasan bunu? Deyirlər ki, bu keçəcək. 10 il əvvəl, 15 il əvvəl bir başımıza gələn bir çətinliyi xatırlayın. Bir əzimiz dünyasını dəyişdi, misal olaraq bir problem yaşadı. O keçməyib, keçdi, getdi də, vəsə. Deyirlər, fani bilir. Bu dünyanın qəmi də fanidir, sevinci də fanidir. Hər bir şey fanidir. Malı da, mülkü də, hər bir şey fanidir. Deyirəm, faniliyini başa düş ki, sənin qəlbin sabit qalsın. Yoxsa qəlb sabit qalmır. İşdən çıxarmaq istəyirlər məni, plan çizirlər. Misal olaraq. Bilirsən ki, plan çizirlər. Sadəcə aça bilmirsən ki, səni işdən çıxarırlar. Sənin xəbərin yoxdur. Plan çizirlər sənin üçün. Niyə sən burada? Bax, adamın qəlbi çox nurani olur, çox ucalır adamın qəlbi. İlahi, sən istəsən çıxacam, sən istəməsən çıxmayacam. Niyə qorxursan işdən çıxararlar səni? Nə üçün qorxursan? Qorxunun səbəbi nədir? Qorxunun səbəbi odur ki, sən elə bilirdin ki, sənin ruzin bu işdən gəlir. Yalnız buradan gələ bilər, başqa yerdən gələnməz. Səndə formalaşmışdı ki, mənim ruzimi bu iş verir, Allah vermir. Ona görə qorxursan, həyəcan bürüyür səni. Yox, həyəcanlanma. Burada işləməyənə qədər sən çörək yemirdin, yeyirdin, su içmirdin, içirdin. Deyir, həyəcanlanma. Deyir, faniliklə, hər şeyi fani bilməklə qəlbi sabit saxla.
Qəlbi sabit saxlayasan. Yoxsa qəlb sabit dayanmır. Hər şey özününki eləyən kimi artıq qəlb istiqamətini dəyişir. Həyəcanlanır, həyəcan bürüyür adamın ürəyini, adamın ruhunu. Sonra baxıb görürsən ki, sən narahatsan. Ümumiyyətlə, sən bir an belə narahat olmamalısan. Bir an belə narahat olmamalısan. Çıxıblar, aya axtarırlar. Səhv etmirəmsə, Seydəli Qazinin dövründə olur. Səhv eləmirəmsə. Həyəcanlıdırlar. Olmur bizdə Ramazan ayının əvvəlində. Aləm qarışır da bir-birinə. Aya axtarırlar hamısı. Təsəvvür edin, mərhəmət ayını bir-birinə vuruşuruq ki, mərhəmət ayını vuruşmaqla başlayırıq, dava ilə də çıxırıq mərhəmət ayına. Bilmirəm, bu necə mərhəmət ayı olur ki, biz vuruşa-vuruşa, dalaşa-dalaşa giririk mərhəmət ayına, dalaşa-dalaşa çıxırıq. Görürlər ki, Seydəli Qazi, hamı alimlər ay üçün baxırlar, indi o dövrdə axtardılar, baxırlar. Şöyle Seydəli Qazi evindən çölə çıxmır, tələbələrindən biri gəldi ki, nəcə? Yəni, sən də bir xəbər deməlisən, ay axtarmırsan, adam belə olar, ay axtarmırsan sən bəs. Deyir ki, mənim üçün Ramazan ayı, bu ucalıb da, deyir, mənim üçün Ramazan ayı o ayın görsənməsi ilə gəlmir. Deyir, sən isti otaqda, qışda, ki, isti otaqdasan, qapını açarlar, necə evə sərinlik gələndə, soyuqca hiss eləyərsən, deyir, mən Ramazan ayını elə hiss edirəm, bilirəm ki, bu gecə gəlməyib. Sərinliyi gəlməyib. Şimdi, bu həyəcanlı deyil. Biz niyə həyəcanlı deyil? Ona görə həyəcanlı deyil ki, bu arxayındır ki, hər şey fanidir, hər şey əldən çıxandır, hər şey boş bir şeydir. Ona görə oturum Allah'a gözləyim. Oturum Allah'a gözləyim ki, mən tələsirəm, bu qədər tələsirəm oruç tutmağa belə, bəzən görürsən namazda belə tələsirsən ki, birinci sırada dayanasan, sonra məsciddə qaçıraq, misal üçün, imam məsciddə fədakarlıqdan söhbət edir. Mən yarım saat gec çatmışam, bir dənə sonka göndərəm, onu qoy filan yerə, mən oraya gəlib oturum. Fədakarlıqdan mövzu fədakarlıqdır. İzah elə bilirəm, Əyyam-ı Fatimiyədir, mövzu fədakarlıqdır. Sunkamı qoyuram, mən gəlim orada oturum, çöldə qalaram sonra. Hara gəlir? Xanım Zəhranın fədakarlığından qulaq asmağa. Fikir verin, necə oyundur da, şeytanın işi oyundur da, yəni. Həqiqətən nəfsin işi oyundur da. Mən orada oturmalıyam. Mən orada oturum. Deməli, əgər anlaya bilsək, çox yormayayım sizi, anlaya bilsək ki, daha doğrusu qəlbimizi anlada bilsək ki, hər şey fanidir, biraz getdə, dərdin dalıyca getmə. Problemin dalıyca getmə. Hər nə problem, maddi sıxıntı, xəstəlik. Mən düşünürəm ki, bəzən olur, təbii, hər insan bir gücü var, ola bilər, mənim də neyəsə gücüm çatmır, sənin neyəsə gücün çatmır. Xəstələn adam var, xəstələnir, görəsən mənim üçün nə olacaq? Öləcəm görəsən. Onsuz da fanisən də, yəni. Ya bu xəstəliyinə, ya başqa xəstəliyinə, axır öləcəksən. Yəni, bu həyəcan, niyə bu qədər yaşayıb xəstəliyi şiddətləndirirsən? Bu qədər yaşayırsan bu həyəcanı, xəstəliyi bəlkə 10 gün öldürəcəksən, sən 3 gün öldürürsən özünü. Bir aram ol, sakit ol. Aram ol. Sakit ol ki, sən bu xəstəliyi də bu boyda deyil. Bu qədər özünü əziyyətə salma. Mən düşünürəm ki, yaxşı, xəstələndim, arada olur da, biliyorsan, get-gəl olur məndə. Xəstələndim. Mən fikirləşirəm ki, bir dənə boynumda haqq qalmasın. Qalanmasa belədir də, yəni bu xəstələndin ya xəstələnmədin, axır ölürsən də, bu dünyada ölürsən. Çünki səndən həm yaşlı da ölən var, səndən yuxarı yaşlı da ölən var, səndən aşağı yaşlı da ölən var. Bu belədir, bunun başqa cür çıxış yolu yoxdur. Ona görə Həzrət Əli Rəsulullah buyurur ki, "Vəzəllilhu bizikril maut", ölümü xatırlamaqla qəlbimizi artıq istəyiləni xar eləyin və qarrihu bil fəna. Hər şey fəna bil. Ən yaxşısı budur. Yoxlayın bunu həyatımızda. Hətta bilirsən ki, mən getməsəm, mən hərəkət eləməsəm, mən gedib danışmasam, bu düzələn şey deyil. Mən bura getməsəm, çörək qazana bilməyəcəm. Bunları bilirsən. Görürsən ki, plan cızılır, sən işdən çıxaracaqlar, sənə ruzi vəziyyət verəcəklər. Bir dəfə de ki, və yaxud da sənə xəstəsən, 10 həkim cürbəcür müalicələr yazır. Bir dəfə diyan, mən razıyam ölməyə. Lazım deyil həkim.
Bilirsiniz nə məna deyirəm, lazım deyir də. Və mən yetəvəkkəl aləllah fəhvə həsb. Hər kəs Allaha arxayın olsa ona bəsdir. Doğrudan da bəsdir. Doğrudan da bəsdir. İndi məsələ hardadır? Bu son sözümdür. Söz verirəm sizə. Məsələ hardadır? Məsələ buradadır ki, bizim o əbədiləşdirib ardıca qaçdığımız nələrsə yoxdur. Əbədiləşdirib ardıca qaçırıq onu, nələrsə yoxdur. Onlar hamısı ziyan vurub bizə bugünə qədər. Hamısında əziyyət görmüşük. Musa Peyğəmbər Allahsız hara getmişiksə əli boş qayıtmışıq. Belə olub həyatımız. Vallah belə olub. Hara getmişiksə Allahsız əli boş qayıtmışıq. Böyük çöküntülər olub, dərdlər olub. Musa Peyğəmbər ki, o dişi ağrıyır, möhkəm ağrıyır dişi. Deyil, dözəmirəm, dözümsüz deyiləmirəm, ağrı möhkəmdir. Allah buyurur ki, ya Musa get filan bir dağ var, o təpənin ətəyindəki filan otlar var, onları qır, dəmlə qarışdır, iç, keçib gedəcək. Gəlir, eləyir, keçir də gedir. Keçir, gedir, bir neçə gündən sonra və yaxud bir neçə müddətdən sonra Musa Peyğəmbərin dişi yenə, bu diş belədir axı, yəni, nə Musa Peyğəmbər tanıyır, nə Caviddən, o ağrıdırsa ağrıyacaq. Nervisini kimə çıxartdırasın, o dövrdə bunun ki, bu ağrımasın. Deyir ki, ilahi, bu ağrıyır dişi yenə, dərmanın yerini bilir axı. Gedir dərman üçün. Biz elə bilir ki, o dərman deyə. Dərman odur, o dərman deyil. Dərman Allahın özüdür. Ya mən zikruhu şifaun. Ya mən ismuhu dəva və zikruhu şifa. Kumel duasının axırında, sonunda gözəl cümlə buyur Həzrət Əli Ələsəm. Ya mən ismuhu dəva. Ey Allah ki, onun adı dərmandır. Onu xatırlamaq dərmandır. Əla bi zikrillah tətməinnil qulub. Və zikruhu şifa. Onu xatırlamaq dərmandır, artıq onu zikrə çevirmək, yaşamaq artıq şifadır. Vəssalam, bitdi. Bu dərmanı ki, yerini tapır, ki, dərmandan yenə götür, gəl, dəmliyir, içir, diş ağrısı dayanmır ki, dayanmır. Gəl, ilahi, bəs nə oldu axı? Sən deməmişdin bu. Deyir, Allah mütəala buyurur ki, ya Musa, nə qədər ki, dərmanın yerini bilmirdin, mənim ətəyimə əli uzatdın. Dərmanın yerini bildim, mən çıxdım yadımdan. Bizim çətinliklərimiz həyatda biz niyə həll olmur? Dərman görmüşük nəysə, xoşbəxtlik meyarları qurmuşuq, nədəsə xoşbəxtlik qərarlaşdırmışıq. Ona görə xoşbəxtliyin yerini bilirik artıq axı. Xoşbəxtliyin yerini bilirik deyə o qalır. Xoşbəxt edici əsl vasitə qalır kənarda və biz də xoşbəxt ola bilmirik nəticədə. Biz elə bilir ki, bu xoşbəxtdir. Ona görə gəldir ki, və zəllilhu bi zikril mevt. Ölümü yad elə ki, xariliyyəsə onu, tapsın öz dostunu və qarrirhu bil fəna. Və bunu həmişə sabit saxlamaq üçün isə, zəlil eləmək üçün ölümü yad elə, həmişə sabit saxlamaq üçün isə hər şey fani bil. Hər şey faniləşdir ki, sən onu zəlil halda Allahın qarşısında, zəlil halda saxlaya biləsən. Allahdan istəyirəm, Allah qəlblərimizi həmişə aram eləsin. Allah lütfünü, mərhəmətini bizdən kəsməsin. Ürəyimizi öz sevgisi və əhl-i beytin sevgisi ilə həmişə dolu eləsin inşallah. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.